Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız yeni AXCP-nin sədri Razi Nurullayevdir. Biz onunla sentyabrın sonunda keçirən referendumdan, həmçinin ölkədəki siyasi və iqtisadi durumdan danışacağıq. Xoş gəlmişsiniz Razi bəy. Təşəkkür edirəm. Əvvəlcə referendumu dəyərləndirməyinizi istəyəcəm. Sizi hansı məqamlar daha çox narahat elədi? İlk öncə, mən sizin təqdimatınızla bağlı bir fikrə münasibət bildirim. Sürək sizin münasibətiniz deyil, bir çox media bizi belə təqdim edir, yeni AXCP. Mən qeyd edim ki, yeni AXCP yoxdur. AXCP birdir. Sadəcə AXCP-nin kimin real olaraq təmsil etdiyi məhkəmə bir mövzusudur. Amma ümumiyyətlə, mən düşünmürəm ki, yeni bir AXCP var. Azərbaycan AXCP-si partiyası birdir və bir olacaq. Hələ heç birinizi qeydiyyata alınmayıb. Bəli, alınmayıb. Amma istənilən halda bu sizin hüququnuzdur. Amma məndə hüququm var ki, yəni ki, məqbul bilmədiyim fikirlərə də özümün məqbul bildiyim düzəlişlər edirəm. O düzəliş etmək istəyirəm. İstənilən halda yeni AXCP yoxdur, yeni AXCP var. Referendumla bağlı. Təbii ki, referendum artıq keçmişdə qaldı və referendum ilə bağlı da mən öz münasibətimi hər zaman bildirmişdim, yenə də bildirim. Referendum tələskən bir qərar oldu və təbii ki, hakimiyyətin maraqlarına xidmət edən bir referendumdur, bir proses idi. Və əvvəlindən də biz bilirdik ki, referendum nəyə və kimə xidmət edir. Bu aydındır, xalqa da aydın oldu və referendumda da xalq öz istəyini, yəni öz arzusunu bildirdi və seçkiləri boykot etdi. Hərçənd ki, mən ümumiyyətlə seçkilərin xalq tərəfindən və müxalifət tərəfindən boykotunu heç vaxt istə yanaşmamışam, heç vaxt da yanaşmağam. Çünki mən düşünürəm ki, bu zaman əgər seçkilərə qatılmırsansa və boykot edirsənsə və bunun sonradan nəsə bir nəticəsi olacaqsa, müsbət bir nəticəsi, o zaman buna getmək olar. Yox, əgər sən seçkini boykot edirsən, seçkiyə qoşulmursan və bununla da yaxanıkən və prosesdən yaxanı kənara çəkirsənsə, o zaman seçkini keçirən üçün çox əlverişli bir şərait yaradırsan ki, seçkini istədiyi kimi keçirsin. Heç seçkini keçirməsə də olar. Yəni seçkiyə insanlar da gəlmədi, amma xalq əgər seçkilərə gəlsəydi, qutuya gəlsəydi və yox qərarı versəydi, seçkilərdə təbii ki, o zaman bəlkə də başqa bir məqam da ortaya çıxa bilərdi. Hakimiyyət yenə də təbii ki, istədiyini edəcəkdi, amma biraz türk demişkən quşqulana bilərdi, biraz narahat ola bilərdi, amma təbii ki, xalqın gəlməməsi bəlkə də yap üçün elə xalqın hədəməsidir. Məsələn, susmaq razılıq əlamətidir. 3 il əvvəl prezident seçkilərində xalq gəlmişdi və kifayət qədər səsini də, münasibətini də bildirmişdi, amma elə bir ciddi dəyişiklik olmadı. Ciddi dəyişiklik olmadı, amma kifayət qədər proseslər getdi, biraz canlanma var idi. İndi biz həmin vaxtla bugünkü vaxtı müqayisə edirsək, o zaman canlanma var idi, yoxsa indi. Və təbii ki, canlanma olan zaman da hakimiyyətə geri addımlar atır. Mən sizə bir misal gətirim. Məsələn, 2010-cu ildə Ərəb baharı başlayan zaman İctimai Palata yaxınlığında kifayət qədər böyük bir səs-küy yaxandı. Və hakimiyyət qorxuya düşərək, demək, bir həftənin içərisində Azərbaycanda demokratiya yaratdı. İqtisadiyyat liberallaşdı, bütün monopol yaradan götürüldü, qiymətlər ucuzlaşdı. Sizcə olar sadəcə qərarlar deyildimi, verilən boş qərarlar? Yox, yəni ki, hakimiyyət narahat oldusa, xalqdan qorxursa, xalqın qəzəbindən qorxursa və xalqın da müxalifətin yanında dayanacağından qorxursa, hakimiyyət kifayət qədər geri addımlar atır. Amma artıq müxalifətin, demək o zaman İctimai Palatanın 2 aprel tələskən qərar verilmiş 2 aprel mitingindən və sonra İflasoriyanın 17 aprel mitingindən sonra hər şey öz axarına qayıtdı, heç nə olmamış kimi. Və mən ümumiyyətlə bununla bağlı da, əgər suallar olarsa, mən mitinglərlə bağlı, bununla bağlı bir, ortada bir paralel çəkmək istəyirəm. Çünki hər bir zaman mitinglər keçirilir və bu mitinglər sonradan ilk olaraq xalqa xidmət edir, yəni bu mənada keçirilir. Prosesi qabağa aparmaq iddiası ilə ortaya qoyulur, amma sonradan artıq prosesi öldürmək üçün xidmət etmiş kimi görünür. Yəni, bu sonraki bir mərhələdə deyəcək. Ümumiyyətlə isə mən deyim ki, referendumla bağlı təbii ki, münasibətim dediyim kimi xalqın maraqlarına xidmət edən bir proses kimi. Siz hansı təhlükəni görürsünüz? Artıq nəticələr təsdiqləndi. Təhlükə təbii ki, mən ümumiyyətlə burada bir təhlükə görmürəm ki, referendum keçirildi, müxalifət öldü, xalq öldü, hakimiyyət əbədəlik Azərbaycanda, deyək ki, İlham Əliyev əbədəlik hakimiyyətdə qalacaq. Mən buna inanmıram. Ümumiyyətlə,
Hətta ömürlük prezidentliklə də bağlı bir qərar qəbul oluna bilər. Bu da məhv olma demək deyil, bu da sonumuz demək deyil. Nə bilmək olar, bəzən proseslər bir dəqiqənin içərisində baş verir və nəticə göstərir. O zaman demək olmaz ki, elə qanunlar yazıldısa və konstitusiya dəyişildisə, demək ki, artıq onu dəyişmək olmaz. Və mən düşünürəm ki, zaman gələcək, məsələn, mən arzulara inanan insanam, ümidlən yaşayan insanam, konstitusiyada çox ciddi dəyişikliklər edəcəyik. Allah Taala o günü bizə göstərsin, konstitusiya bir artıq bizdə belə deyək ki, konstitusiya müəyyən mənada müqəddəsliyini itirib, yəni dəyişilməz bir olub. Bir kağız parçasına çevrilib. Yəni, sabahlarda konstitusiyanı biz dəyişə bilərik. Və ümumiyyətlə düşünürəm ki, konstitusiyada kifayət qədər müddəalar var ki, dəyişdirilməlidir. Ümumiyyətlə düşünürəm ki, Azərbaycan kimi, ümumiyyətlə bütün dünyada mən düşünürəm ki, ümumiyyətlə demokratiyası oturuşmamış Azərbaycan kimi ölkələrdə konstitusiyadan demək, müddətsiz prezidentlik seçkisi ola bilməz. Təbii ki, Azərbaycan kimi avtoritar rejimlərdə ümumiyyətlə şərq dünyasında bu işləmir. Hətta mən deyərdim ki, Amerika Birləşmiş Ştatları, baxın elə bir sizə nümunə deyim, Amerika Birləşmiş Ştatlarının konstitusiyasında üçüncü dəfə seçilmək məsələsi yoxdur məncə. Orada iki tərəfli, ancaq prezident iki dəfə seçilə bilər məsələsi yoxdur. Məncə bu yoxdur orada. Mənim bildiyim qədər budur, bu həqiqətdir. Amma hələ ki, Amerika prezidentliyinə namizədlər arasından üçüncü dəfə öz namizədliyini vermək istəyi olanlar olmuyor, yəni könüllü şəkildə. Amma qanunla Konstitusiyada bu müddəa yoxdur ki, amma ümumiyyətlə Amerika cəmiyyətində qəbul olunub ki, iki dəfədən artıq vermək artıq bu qeyri-demokratikdir. Və hər kəs də buna uyur, amma əslində yoxdur. Və təbii ki, Azərbaycanın konstitusiyasında bu maddənin olması o demək deyil ki, Azərbaycan konstitusiyası deyək ki, mütərəqqi deyil, məhdudlaşdırıcıdır, baş kəsəndir və s. Əgər insanların şuuru bunu qəbul etməyə imkan verərsə, yəni hər kəs iki dəfə oldum və yaxud deyək ki, mən 3 dəfə deputat oldum, 4 dəfə parlamentə seçildim, artıq bəlkə də bəs başqasından yer verim. Yəni, bu kimi mədəniyyət formalaşsa cəmiyyətimizdə, demokratiya oturursa, bəlkə də bunun problemi olmaz. Amma Azərbaycan cəmiyyəti üçün bu belə deyil. Ümumiyyətlə, şərq aləmi üçün, müsəlman dünyası üçün çox qəribə bir qanundur və bu qanunlar daha doğrusu qəribə bir adətdir və qanunlar da təbii ki, ona imkan verən zaman artıq hər kəs bilir ki, artıq bu qanundursa, demək o da bu qanunu özünün maraqlarına uyğun şəkildə həll etmişdir. Əksər ekspertlər bildirirlər ki, cəmiyyət referendum istəmirdi. Bəs hakimiyyət hansı təhlükəni gördü ki, birdən-birə tələsik şəkildə bu addım attı? Mən düşünmürəm ki, cəmiyyət referendum istəmirdi məfhumu düzdür. Cəmiyyətin heç referendumdan xəbəri yox idi. Cəmiyyət heç bilmirdi referendum nədir, referendum nə üçün keçirilir və s. Sonradan seçki günü və referendumdan bir neçə gün öncə və eyni zamanda qəzet, jurnal oxuyan insanlar, fəal insanlar bilirdi ki, referendum keçirilir və referendumda insanların da sonradan bildiyi məqam yalnız və yalnız odur ki, demək, ən yaxşı bildiyi prezidenti 7 il olacaq və bir də yaş senizi götürülür ki, artıq 18 yaşında insanlar da gidib prezidentliyə namizəd ola bilər. Başqa bir müddəaları desəniz, heç kimin yadında heç nə qala bilməyəcək. Amma orada 29 müddəa var idi. Yəni, o cəhətdən cəmiyyət istəmirdi, cəmiyyət narazı idi, məsələsi yoxdur. Cəmiyyət narazı olsaydı, narazılığını ortaya qoyardı. Cəmiyyətdə siyasi proses ölüb. Amma təbii ki, xalqın istəyi tamamən başqadır. Xalq belə deyək ki, boykot etdi, istəmir. Heç onun üçün maraqlı deyildir, referendum var, referendum yoxdur. Ümumiyyətlə, mən düşünürəm ki, Azərbaycan indi elə bir sosial ağır bir vəziyyət içərisindədir ki, insanları nə demokratiya düşündürür doğrusu, nə hakimiyyət düşündürür, nə də prezidentin kim olacağı düşündürür. Əslində, cəmiyyətin əsas hissəsini düşündürən bu məsələ deyil, kim prezident olacaq. Cəmiyyəti maraqlandıran məsələ budur ki, kim olur olsun, iş yerləri açsın, demokratiyanın təntənəsini qursun, əzaləti bərpa etsin, yüksək əmək yerləri olan iş yerləri yaratsın, insanlar üçün gözəl bir həyat qura bilsin. Yəni, bunu istəyir. İnsanların hər birinin qəlbində olan arzusu budur. Roosevelt'in bir sözü var, deyir, insanların gələcəyə insanlar onu inanır ki, arzular gözəldir. İnsanların, Azərbaycanın insanların arzuları gözəldir, arzuları müqəddəs istəkləri gözəldir. Onlar inanır. Amma hələ ki, o inancı həyata yetirmək üçün bir şərait görmür. Onun üçün də bəzən deyir ki, xalq ayaqlamır. Xalqın ayaqlanması üçün elə ki, hələ ki, o gözəl arzularını həyata keçirmək üçün o şərait yetişməyib. Məsələn, demək olmaz ki, məsələn, biz deyək ki, biz müxalifətik xalq bizə
bir yanımızdadır və s. Axı bu da həqiqət deyil. Axı xalq belə deyək ki, müharibətin də yanında deyil. Tamam. Məsələ bu qasından tək burada söhbət məndən getmir. Xalq ümumiyyətlə, mən ümumiyyətlə müxalifəti deyirəm. Məsələ bunun kökləri çox dərindir. Bunun biz bunu bir neçə dəfə müzakirə etmişik və bir neçə dəfə hər zaman da mən demişəm. Bu müəyyən bir zaman alacaq. Bir neçə il zaman götürəcək. Çünki xalq neçə illərdən bəri xalqın irəli apara bilən liderlər yetişməyib. Liderlər də elə hər gün gündə biri yetişə bilməz ki, bir liderin yetişməsi üçün kifayət qədər vaxt zaman tələb olunur. İnsanların inamını yaratması üçün, onun özünün təqdimatı üçün kifayət qədər aylar, illər tələb olunur. Amma artıq bugün millətə xitab edən, onu küçələrə səsləyən, ona inam bəxş etmək istəyən insanlar eyni insanlardır və onlar hər zaman ucuza-ucuza gediblər, nəticəsində siyasət ortaya qoyublar. O baxımdan xalq inana bilmir, hər zaman da aldanılır və onlar inanmır ki, onlar doğrudan da gəlsə nəsə edəcəklər və yaxud buna inansa da onlar bilir ki, onların bunu etməyə gücləri yoxdur. Mən elə düşünmürəm ki, müxalifət ancaq elə tənqid etməlidir, mitin keçirməlidir və s. və deməlidir ki, xalq gəlib mənə dəstək versin. Bəlkə də mən deyə bilmərəm, amma fərqli-fərqli addımlar da atmaq olardı. Mən bilmirəm, nəsə etmək olardı ki, xalqın biraz o davranışını, hisslərini dəyişdirək, amma bunları da edə bilməmişik. O zaman onun üçün də xalq müxalifətin yanında deyil. Amma məsələ burasındadır ki, xalq iqtidarın da yanında deyil ümumiyyətlə. Amma məsələ burasındadır ki, xalq iqtidarın əlində resurslar olduğuna görə, televiziyaların hamısına monopoliya qoyduğuna görə, və demək ki, büdcə təşkilatlarına təsir göstərə bildiyinə görə, qorxu hədə gəldiyinə görə, ümumiyyətlə, bütün administrativ inzibati üsullardan istifadə etdiyinə görə hakimiyyət xalqın susmağını özünün qələbəsi kimi qələmə verir ki, xalq susursa, demək, mənim yanımdadır. Əgər sənin yanındadırsa, niyə sənin yanında deyil, niyə səninlə bərabər küçəyə çıxıb səsini bildirmək istəmir, niyə belə deyək ki, narazılığını qəbul etməmə və yaxud tabi olmamaq üçün müəyyən addımlar atmır və s. Və niyə bunu etmir əgər sənin yanındadırsa? Məsələ burasındadır ki, bu da ondan irəli gəlir ki, yəqin ki, xalq inanmır. Yəqin ki, hələ ki, biz o inamı yarada bilməmişik. Müəyyən mərhələ aparacaq və mən inanmıram ki, ənənəvi müxalifət bunu yarada bilsin. Yarada bilsəydi, indiyə qədər yarada bilərdi. Və eyni zamanda biz baxaraq Ərəb baharına və buna qədər demək, o ixtişaşlar baş verən ölkələr, demokratiya keçidən ölkələrdə heç bir zaman o prosesi aparan ənənəvi müxalifət olmayıb. Əgər ənənəvi müxalifət olubsa da, onlar bir il, altı aydan sonra ölkəni daha pis vəziyyətə qoyublar. Tunis gözəl bir nümunədir, Misir gözəl bir nümunədir. Onlar heç nə edə bilməyiblər, ənənəvi müxalifət edə bilməyib, amma sonradan yetişən, yeni gələn insanlar nəsə cəmiyyətdə müəyyən bir irəliləyişə sahib ola biliblər. Nümunə göstərək, Gürcüstan nümunəsi var. Hal-hazırda Ukrayna nümunəsi var. Ənənəvi, məsələn, mən düşünürəm ki, Yushchenkoda, Timoshenkoda ənənəvi müxalifət idi. Bilirsiniz bunu. Onlar neyin edi? Ukraynada daha pis günə qoydular. Ukrayna yenidən artıq ikinci inqilabından sonra özünə gəlməyə başladı. Təbii ki, indi torpaqlarını itirdi, böyük bir yara aldı, amma Ukraynanın hazırda tutduğu yol düzgün yoldur və rəliyədə getmək üçün çox ciddi adımlar atırlar, çox böyük gələcəkləri var. Artıq Avropa Birliyi onlarla viza rejimini belə ləğv etdi. Gürcüstan artıq dünyaya demokratik seçki nümunəsi göstərməkdədir. Amma digər ölkələrə baxın, hansı ki, həmin ölkələrdə də müəyyən inqilablar oldu, müəyyən dəyişikliklər oldu, demokratiya keçid oldu. Amma ənənəvi müxalifət olduğuna görə yenə də onlar heç nə edə bilmədilər. Bunun üçün yeni fikrə, yeni düşüncəyə ehtiyac var və bu ehtiyacı da ödəmək, xalqa da inamı aşılamaq üçün də zaman tələb olunacaq. Kifayət qədər iddialı danışdınız, siz də bir ləvə ənənəvi müxalifətdən ayrıldığınızı bəyan etmişdiniz və AXCP-ni yaratdınız. Fakt odur ki, ayrıldığınız Əli Kərimli bu gündə əksər ekspertlər tərəfindən müxalifətin vahid lideri kimi, ən güclü lideri kimi təqdim olunmaqdadır. Siz bu bir il ərzində yadda qalan bir addım ata bildinizmi? Mən o sizin bu fikrinizi mən qəbul edə bilmirəm. Əgər ümumiyyətlə vahid lideri kimi qəbul edir sözünü mən sizdən işitdirəm. Mən düşünürəm ki, bunu siz deyirsiniz və ola bilirsin ki, başqa bir, yəni kimlərsə də yenisə bunu deyirsə, bəlkə Milli Şuraya görə deyirlər və yaxud
mitinqlərin təşkilinə görə deyirlər. Ümumiyyətlə Əli Kərimli məhvu müəyyən mənada itmişdir və mənim mübarizəm və yaxud mənim istəyim Əli Kərimli məhvumun itməsi deyil. Mən Əli Kərimlini izləmirəm və Əli Kərimli oldu, olmadı, mənim üçün heç bir hissi soyuğu yoxdur. Sadəcə sizin sualınıza görə bunun üzərində biraz ətraflı dayanmaq istəyirəm. Mitinqə kimi ümumiyyətlə Əli Kərimli məhvumu məncə yox idi. Miting təşkil olunandan sonra da Əli Kərimli məhvumu yenidən meydana gəldi. Və eyni zamanda demək, mediada, televiziyalarda Əli Kərimli ilə bağlı, demək, aprel döyüşlərində 4 günlük Azərbaycan-Ermənistan arasında baş verən həmin o 4 günlük müharibədə Əli Kərimlinin statusundan hər hansısa bir cümləni alaçatı vurçatı eləyib televiziyalar fırlatdılar. Və mən bununla bağlı ən azı xatırlayıram ki, 100-ə qədər bir analiz, bənzər bir yazılar oxudum və bunların əksəriyyətində fikir nə idi? Ki, mən tam olaraq Əli Kərimli tərəfdarlarını demirəm, mən kənar baxış bucaqlarını deyirəm. Fikir var idi ki, nəyə görə, yəni ki, o Əli Kərimli orada nə dedi ki, orada bir erməniləri müdafiə edən bir fikir söyləməmişdi və mən düşünmürəm ki, Əli Kərimli ümumiyyətlə gedib Ermənistanı müdafiə edə bilər, mən buna inana bilmərəm və yaxud Əli Kərimli torpağı sata bilər, mən buna da inana bilmərəm və onda bütün buna, bu və xalq da buna inanmaz. Heç kim dinandıra bilmərək ki, Əli Kərimli gidib torpaq satdı və yaxud erməniləri müdafiə edir, ermənilərə görə Azərbaycanı satacaq və s. Və nədən xalqın dinanmayacağı bir şeylə, bir mövzu ilə, konseptlə Əli Kərimlini televiziya ulduzuna çevirdilər. Amma ənənəvi olaraq müxalifət televiziyalara buraxılmış. Bir yol tapıldı və kimlərsə onu demək, televiziyada təbliğatını qurdular. Və təbii ki, onun təbliğatı getdikcə, ona qarşı təbliğat getdikcə, Əli Kərimli təbii ki, xalquna inanmazdı, mən də inanmazdım, heç kim inanmazdı, siz də inanmazdınız. Və o zaman mən 100-ə qədər bir şərhlər oxudum, yazılar oxudum ki, demək ki, kimlərsə Əli Kərimlinin meydanda qalmasının tərəfdarıdır və bu hakimiyyətin içindədir. Və bugün, mən sizə deyim, bugün Azərbaycan cəmiyyəti üçün, Azərbaycan iqtidarı üçün Əli Kərimlidən də təhlükəli insanlar var. Kimlər? Onlar hakimiyyəti. Mən ad çəkməyəcəm, mən burada kimlərinsə reklam olunmasında da maraqlı deyiləm. Amma kifayət qədər insanlar var. Əli Kərimli, ümumiyyətlə, ənənəvi müxalifət idarə olunan müxalifətdir. Onların bütün çək-çevirlərini, gediş-gəlişlərini, hər kəs bilir, onların kifayət qədər bağlı olduğu insanlar var. Onların kifayət qədər lazım olduqda kimlər vasitəsilə onlara çox ciddi təsir oluna bilir. Onun üçün də onlar idarə olunan müxalifət adlanır. Və siz buna inanın və əlbəttə inanırsınız. Mən deyə bilmərəm, amma bununla bağlı kifayət qədər yazılıq da deyilirdi və mən buna inanıram. Ona görə ki, bu işlərin mərkəzində duran adamlardan biriyəm, yəni siyasətin mərkəzində duran adamlardan biriyəm. Bəs nəyə görə idarə olunan müxalifətdən qorxurlar? Bu qorxu yoxdur. Sadəcə olaraq burada bəlkə də siz belə şeylərə inanırsınız, inanmırsınız, mən sizə deyim. Doğrudan da qərb səfirləri ilə də hakimiyyət arasında kifayət qədər danışıqlar gedir. Necə davranmaq lazımdır, hansı harada demək, bugün biz sizlə barışırıq, onun müqabilində nələr olmalıdır və s. Bu məsələlər hamısı razılaşdırılır. Sizin, bizim heç də düşündüyümüz kimi qərb demokratiyası və yaxud qərb şəffaflıq o dərəcədə deyil ki, onlar belə şeylərə getməzlər. Hər bir şey bu şəkildə siyasətdə müzakirə olunub, razılaşdırıla bilər. Bəzən qərbdə öz demokratiyasını unudaraq, bəzən avtoritar bəzi məsələlərə göz yummalı olur və yaxud özü o məsələlərdə irəli düşüb nəyisə həll etməyə çalışır. Mən buna pis baxmıram, sadəcə olaraq nəyisə həll etmək lazımdır. O baxımdan, bax, bütün bunlara dediklərimi nəzərə alaraq, mən düşünmürəm ki, sizin dedikləriniz yəni o şəkildəki müxalifətin lideri olaraq, xeyr, mən bununla razılaşmıram və mitingləri keçirilməmişdən öncə də mən böyük bir yazı yazmışdım. Çünki hər bir zaman mənim gözümün qabağındadır mitinglərin təşkil olunması və keçirilməsi. Necə keçirilir? Hər il siz qoyun qabağınıza siyahıda baxın. Təsadüf ancaq 2013-cü ildə 3 miting keçirilib. Qalan vaxtlarda ildə 2 miting keçirilib. Mitinglərin ən çox keçirildiyi zamanlar Rəsul Quliyevin Demokrat Partiyasının həmsədri olan vaxt idi. İlyas İsmailovla bərabər Demokrat Partiyasının. Onlar demək olar ki, hər həftə bir miting keçirirdilər.
Qalan vaxtı isə 2 miting keçirilib və o ənənə davam edib. Sanki ildə 2 miting. Və mitingin biri yaxşı, ikincisi bərbad və bununla da kitab bağlanıb, qoyulub kənara. Və hər bir zamanda deyilib və mənim əgər o yazımı baxsanız da, oxusanız da görərsiniz ki, mənim orada nələr olacaq, sanki şəkilini çəkib yazmışam nələr baş verəcək, nələr olacaq, nələr deyiləcək. Sanki 95% həmin onun miting olmamış şəkilini çəkib yazmışam ora. Niyə? Çünki bunu içərisindən gəlmişəm, bunu görmüşəm və mən düşünürdüm ki, müəyyən sosial narazılıq manat düşdü, manat öldü, dollar qalxır, əhalinin sosial narazılığı ayaqlanmağa başlayır və belə bir vaxtda imkan vermək lazımdır ki, xalq özünə gəlsin, yavaş-yavaş narazılıq artsın. Sən, sanki biz 100 nəfər, və bunu bu sadə bir dildə deyək ki, bizim kiminləsə mübarizə aparacağımı deyək ki, dav eləmək istəyir məktəb uşaqlarıyıq. O tərəfdə 100 nəfər var. Bilirik ki, əllərində daşları var, dəmirləri var, bizi döyə bilərlər. Biz baxırıq ki, burada bu tərəfdə heç nə, bizi hər zaman gəlib alırlar, döyürlər, söyürlər və s. nəyələrimizi alıb aparırlar və biz heç nə edə bilmirik. Və bu zaman görürük ki, artıq 10 nəfər insan yığışdı və deyir ki, gedək onlarla mübarizəyə. Biz deyir ki, qoyun, bu 100 nəfər, onlar 100 nəfərdir, biz hələ 10 nəfərik. Heç olmasa bunun sayını çatdırır 50-yə, 60-a gedəndə bir mübarizə göstərə bilək. Sonra da sabah döyəcəklər, o bir sərdə qorxacaq. Hələ ki, deyək ki, 10 nəfər bizlə gedəcək, 30 nəfər də gəlmək istəyir, amma tərəddüd edirlər. Qoyun, tərəddüd edənlər də bizə qoşulsun, amma buna imkan verən yoxdur. Yenidən getdik mitingə, kimlərsə qəhrəman oldu, təzədən ancaq o miting eləyə bilər. Getdi, kimlərsə həbs olundu, yazıqlar və s. Amma bunun xalqa nə xeyir oldu? Bax, siz, biz bunu xalq kontekstindən yanaşmalıyıq buna. Amma siz özünüz referendum ərəfəsində partiyanız və özünüz aktivli müşahidə olunmadı. Heç bir aktiv görünmədiniz. Mətbuat səhifələrində belə çox ciddi təhlillərlə çıxış eləməyiniz gözə dəymədi. Səbəb nə idi? Sizə elə gəlir. Siz yanında gedin həmin anları bir baxın, mənim Facebook səhifəmi araşdırın. Mənim cəbhəyim fonu Cümhuriyyət qəzetini araşdırın və baxın orada görün ki, var yoxsa yoxdur. Xeyr, mən sizinlə razılaşmıram. Kifayət qədər mövqe qoyduq və partiyada kifayət qədər mövqe qoydu. Amma bizim yanaşmamız tamamilə fərqli idi. Mən orada da dediyim də o misalları mən hər zaman çəkirəm, yenə də çəkmək istəyirəm. Elə 2010-cu ilə müqayisə aparmışdım və mən onu yenə də bu 2016-cı ilə müqayisə edirəm ki, doğrudan da eyni bir ssenari baş verdi və mənim yadımdadır ki, biz o zaman İctimai Palatada mitingin keçirilməsinin əleyhini idik. Siz bir ildir partiya sədrisiniz. Niyə fərqli bir mövqe ortaya qoymadınız? Fərqli bir mövqe sərgiləmədiniz? Siz fərqli nə mövqeyi mən qoymalıydım ki? Məsələn, siz deyir, biz deyir ki, həmişə fərqli mövqe qoyaq ortaya. Məsələn, biri deyir ki, məsələn, mən o stulu bura qoyuram, burada oturacaq. Mən deyirəm, mən xeyr, mən o stulu oradan fırlanıb, stulun o başından gəlib bura qoyub oturacaq. Əgər biz fərqli fikirlər söyləyə bilərək, gözəl fikirlər söyləyə bilərək, yəni nəticəyə nail ola bilmiriksə, o zaman onu etmək lazım deyil. Mən bugün düşünürəm ki, uzaq perspektivi işləmək lazımdır və uzaq perspektivin nəticələrini görəcəksiniz. Sizin bu suallarınız mənə narahat eləmir. Mən əksinə sizə təşəkkür edirəm ki, bunu mənə sualları verirsiniz və mən bəzi məqamları çatdıra bilim. Bəli, mən bəzi məsələlərdə hələ ki gözləmə mövqeyi tuturam və tutmaqda davam edəcəm. Mənim üçün bugün güclənmək və ətrafı gücləndirmək lazımdır. Və zamanı gələndə nəticə ortaya biləcək bir addım atmaq lazımdır. Və mən düşünmürəm ki, ancaq və ancaq elə hakimiyyətə gəlmək, hakimiyyət əldə etmək ancaq və ancaq Azərbaycanda insanları küçəyə çıxartmaqdan və bir inqilabdan keçir. Mən ümumiyyətlə bunları istisna edirəm. Bunlar çətin ki, Azərbaycanda mümkün olsun. Və ancaq və ancaq bir partiya olaraq, fərd olaraq mən gələcəm və edəcəm bunu da məhfumu yalandır. Bu da mümkün deyil Azərbaycanda tək başına. Hələ ki, müəyyən yerlərə bir qol budaq atmaq lazımdır. Hakimiyyət içərisində müəyyən dayaqlar qazanmaq lazımdır. Qazana bilmirsinizmi bu bir ildə? Bu məsələlər qoy bir hələ ki bağlı bir məsələ qalsın. Mən düşünürəm ki, biz getdiyimiz yol gözəldir və mən dedim ki, xalqın arzuları gözəldir. Mən partiyamızın arzularının gözəl və mütərəqqi olduğuna inanıram. Mən inanıram buna. Çox inanıram və onun üçün də içim çox rahatdır. Çünki bilirəm ki, hər bir zaman
nə istəmişəmsə onu əldə edə bilmişəm. Nə istəmişəmsə onu əldə edə bilmişəm. Və bu gündə mən düşünürəm ki, istəklərimiz var, partiyanın istəkləri var, biz ona nail olacağıq. Qoy ona çən tənqid olunar, qoy ona çən bizim haqqımda nə deyirlər, desinlər. Amma mən düşünmürəm ki, bugün Azərbaycanda, deyək ki, sərt tənqid edən, sərt yazanlar içərisində, deyək ki, mən özümü bəlkə də ən azı, deyək ki, çox iddialı olmuyum, amma ilk üçlüyün içərisindən daha öndə görürəm. Mən daha çox sərt mövqe sərgiləyirəm, daha sərt yazıram. Kifayət qədər bu müddət ərzində, bir il müddət ərzində mən kifayət qədər həm də partiyada gözəl bir menecerlik həyata keçirmişəm. Tək partiya sədri kimi yox. Biz nə qədər proqramlar hazırlamışıq, nə qədər təkliflər vermişik və bunların indi yenilənməsi və bir kitab alanda, çap alanda formalaşması gedir. Azərbaycanda bir partiya göstərən ki, kifayət qədər aydın, məntiqli və nəyəsə əsaslanan proqramlar ortaya qoyub. Hər bir partiyanın proqramı var, deyək ki, bəlkə də 5 cild, 4 cild, amma ümumi köçürülmüş sözlər, deyək ki, taftologiya, bu belə olacaq, iqtisadiyyat kəsəcəyik, nə edəcək, amma konkret olaraq, partiya olaraq və bu işə mən can qoydum, biz iqtisadiyyatın, siyasətin müxtəlif sahələri ilə bağlı konkret proqramlar hazırlanıb, konkret müddialar qoymuşuq və bugün niyə də biz bununla fəxr etməyək ki, biz partiya olaraq Azərbaycan hansı ölkələrlə viza rejimini ləğv etməlidir və Azərbaycan hansı ölkələrdən turist cəlb edə bilər. Bu təklifi biz verdik və bununla bağlı böyük bir kampaniya apardıq və bir aydan sonra Prezident sərəncam imzaladı və orada bizim adını çəkdiyimiz ölkələrdən ikisinin adı yox idi. Verdiyimiz təkliflərin demək olar ki, hamısı ilə bağlı hər bir zaman prezident danışır, təkliflər verilir, hansısa nazirlə, hansısa bir təklifi, fikir bunu etmək lazımdır. Sanki bizim o yazdığımız vərəqdən oxuyurlar. Mən bununla bağlı bir çox fikirlər bildirmişəm və deyirəm ki, mən buna qısqancılıqla yanaşmıram. Mən bizim fikrimiz o deyildi ki, bunu biz yerinə yetirəcəyik. O yerinə yetirilsin, ən azından kifayət qədər nə yerinə yetirilirsə, bu da cəmiyyət üçün xeyirlidir. Amma biz arzularımızın gözəl olduğuna ona görə inanırıq ki, və istəyimizin və planlarımızın gözəl olduğuna və mütərəqq olduğuna və həyata keçirilməsinə ona görə inanırıq ki, bizim fikirlərimizdən kifayət qədər istifadə olunur. Yəni, biz cəmiyyətin axarını hara gedə biləcəyini görürük və cəmiyyəti necə inkişaf etdirə biləcəyimizi görürük və mən inanıram ki, kifayət qədər təcrübəmiz var. Kifayət qədər dünya ölkələrini gəzmişik, dünya praktikasını öyrənmişik və kifayət qədər yaşımız var ki, Azərbaycanda çox ciddi bir dəyişiklik yarada bilək, gözəl bir Azərbaycan qura bilək. Biz buna kifayət qədər insanlar var, biz onları inandıra bilmişik. Bugün mən nə öz üzvlərimizi, nə partiyanı, nə özümü təhlükəyə atmaq istəmirəm. Hər bir partiyanın fərqli yanaşma metodu var. Mənim metodlarım fərqlidir və inşallah fərqli də bir müəyyən bir nəticələr olacaq. Ən azından indi mən indi daha bu sualla bağlı burada dayandırmaq istəyirəm, amma 2018-lə bağlı kifayət qədər ciddi bizim planlarımız var. Son olaraq bir sual açıq qalır. Sizə qarşı kampaniya aparanlar daha çox diqqət çəkirlər ki, nə səbəbdən bir il əvvəl müxalifət partiyasından ayrılan və öz partiyasını quraraq müxalifət yönlü olduğunu bildirən Razi Nurulayev ofis icarəyə götürə bildi, qəzet və sayt yarada bildi. Yəni, kifayət qədər imkanlara sahib ola bildi. Bir müxalifət lideri olaraq buna necə nail oldunuz? Birincisi, hər bir kəs çox gözəl bilir ki, mən heç bir zaman fərasətsiz, pulsuz, acından ölən adam olmamışam. Birincisi, mən hələ tələbə olan zaman 3-cü kursda oxuyurdum, şəhərin 2 yerində özümə ev aldım. 3-cü kursda oxuyan zaman Xarici Dillər Universitetində oxuyurdum, 3-cü kursa gedirdim və mən artıq ev aldım özümə. Amma 1-ci, 2-ci kursu isə demək olar ki, ac vəziyyətdə yaşamışam. Çox çətin bir vəziyyətdə yaşamışam. Amma mən iş qurdum, xarici şirkətlərə konsultasiya verirdim, işlərini qururdum, onları yerləşdirirdim nev şirkətlərinə və mən böyük pullar qazanırdım. Ondan sonra da mən yenə də hər şeyi açıqlamaq zorunda deyiləm, amma
nə hakimiyyətə bağlılığım var idi, nə müxalifətə bağlılığım var idi, amma kifayət qədər yəni müxalifət yönlü olmuşam, bunu mənim dostlarım bilir, hər bir kəs bilir, hər bir zaman və eyni zamanda o zaman müxalifətçilik eləyən insanlara kömək edirdim və elə olurdu ki, bir toya gedirdim, o toyda ən azı 10-15 cəbhəçinin yerinə toya mən pul salırdım. Və Azərbaycan Xalq Cəbhəsi o vaxtı Elçi bəy vaxtı hələ, Elçi bəy vaxtı, rəhmətliyin vaxtında mən gəlirdim və demək olar ki, bütün gənclər təşkilatlarının, yəni Xatibinin gənclər təşkilatının oturub yiyib, içirdilər, çay içirdilər pullarını mən ödəyirdim. Yəni, bunu bilənlər bilir və mən eyni zamanda orada duranda da nə qədər cəhbəçiyə kömək edirdim, hamısına kömək edirdim. Allah Allah heç bir zaman lütfünü məndən əsək getməyib, etməsin də. O zaman kimsə deyirsə, razı varlandı, xeyr, mən gəlib Əli Kərimlini ilə söhbət edib və razılaşanda ki, mən partiyaya qoşuluram, mənim sürücüm var idi, ailəmin də ayrı sürücüsü var idi. Mən demək olar ki, bir ay ərzində 3-4 xarici ölkədə olurdum. Mən hər Əli Kərimlinin yanında olan zaman, mən zaman-zaman hər şeyimi itirdim. Çünki doğrudan da mən bu prosesə canı qəlbdən qoşulmuşdum. Və oradakilər hamısı bilir, əgər vicdanları, əllərini vicdanlarının üzərinə qoyub desinlər ki, bu həqiqət idi, yoxsa yox. Və heç bir zaman heç nəyə mən gizlətmədim, hər bir zaman açıq oldum və mən yenə də deyirəm, mən orada o qədər sid qürəklə qulluq edirdim ki, hətta və Əli Kərimliyə o qədər inanmışdım ki, o asqıranda belə az qalırdım, ingilis-fransız dillərində yazam ki, Əli Kərimli asqırdı və mən bu xidmətləri göstərmişəm, mən bu sədaqətimi və eyni zamanda partiyaya bağlılığımı göstərmişdim və bunun müqabilində ayrı seçkilik görəndə təbii ki, mən başqa cür addım atmalı idim. Partiyanı qorumaq üçün, öz gələcəyimi qorumaq üçün və xalqı düşündüyüm üçün. Onun üçün də mən özümdə burada heç bir peşmançılıq hissi keçirməmişəm, keçirmirəm də və atdığım addımın düz olduğuna inanıram. Özümün real müxalifət olduğuna inanıram və mənə deyiləndə ki, müxalifət yönlü sözünü qəbul etmirəm. Siz kimlər olsun, necə mənim müxalifət olduğumun əksini sübut eləyə bilər? Yəni, hansı bir fərqlə, yəni kim məndən ayrıca bir deyək ki, qoyaq kənara deyək ki, Milli Şura miting təşkil elədi, müsavat miting təşkil elədi, amma hərçənd ki, mən heç bir zaman tək başına miting təşkil etməmişəm, keçirməmişəm də, bu təcrübəm də deyə bilmərəm ki, bu ciddi təcrübəm var. Amma bunun üçün də öyle bir məna görməmişəm. Amma təbii ki, əgər mən istəsəm, mən də miting keçirə bilərəm. Və bəlkə də onlardan daha yaxşı miting keçirə bilərəm. Və hər kəsin bir yanaşması var. Amma demək istədiyim budur ki, başqa miting keçirməməkdən başqa nə lazımsa demişəm, yazmışam və hər kəsdən də kifayət qədər daha məntiqli və ancaq tənqid yox, eyni zamanda təklifə əsaslanan, proqrama əsaslanan təkliflər vermişəm, tənqid eləmişəm. Kim fərqli nəsə edib ki, onlar müxalifət yönlü ola, mən müxalifət olmayan və bu məsələlər mənə narahat eləmir. Onların fikirləri, kiminsə nə fikir olduğu məni maraqlandırır. Mən düşünürəm ki, əgər mən burada yol gedirəmsə, nəticəm bura qədər gəlməkdir. Bu yolda kim mənə nə deyir, nə deyir, mənim üçün heç bir əsas olmur. Mən bilirəm ki, heç bir zaman qalibləri mühakim etmirlər və inşallah mən qalib olacam. O zaman mənim mühakim etənlər də mühakim etdiklərinə görə peşman olacaqlar. Mənim isə onlara heç bir sözüm yoxdur. Hər şeyi zaman göstərər, tarix göstərər. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Buyurun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız tanınmış siyasətçi Razi Nurullayev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.